Şəkərli diabetin səbəbləri çox çeşidlidir. İlk növbədə şəkərli diabet olmaq üçün genetik yaxınlıq ön plandadır. Yaxın əqrabalarında şəkərli diabeti olan insanlar bu xəstəlik üçün risk daşıyırlar. Günümüzdə diabetin artmağının səbəbi artmış piylənmə, oturaq həyat tərzi, bol karbohidratlarla qidalanma, hipodinamiya, yəni fiziki aktivliyin aşağı düşməsinin böyük rolu vardır. Artmış piylənmə insulin rezistentliyi artırdığı üçün qlukoza mübadiləsində bir problem və zamanla şəkərli diabetin ortaya çıxmasına səbəb olur. Virus xəstəliklərinə bağlı, uşaq yaş dövrlərdə tip 1 diabet, autoimmün proseslərə bağlı diabetin başqa bir səbəblərinə aiddir. Eyni zamanda diabetin yaranmasında tətkiləyici, stimuledici, stres faktorunun rolunu da unutmaq olmaz. Müxtəlif diabet tiplərində müxtəlif dərman preparatlarının qəbulu, mədaltı bəzi üzərində aparan əməliyyatlar, onkoloji xəstəliklər, bəzən genetik olaraq insulin hormonunun istehsalında gen defektləri də spesifik diabet tiplərinin meydana çıxmağına səbəb olur. Çox səbəbli polietioloji bir xəstəlik olaraq günümüzdə bilinməkdədir.